Uzun müddətdir yoxa çıxan vokal ifaçısı Lətifə Soyas haqqında gəzməyən şayə qalmadı. Deyildi ki, bəli, xarici ölkəyə köçüb, səhnədən uzaqlaşdı, səhhəti pisdi, sesi batdı deyənlər də oldu. Səhhətimdə biraz problem var idi. O da ki, yəni an olmağa hazırlaşırdım. Ona görə həm səhnədən uzaqlaşdım, həm sənətdən uzaqlaşdım. Düşündüm ki, bu mənim üçün və evladım üçün daha doğru olar. Analıq məzuniyyətinə çıxan Lətifə gözəl övladı Arifi artıq dünyaya gətirib. Evladım dünyaya gəldi artıq, çox şükür. Sağ-salamat, Allah hər kəsə qismət eləsin. Adı nədir balacan? Adı Arifdir balacanın. Atamın adı qardaşımın oğlundadır, mənim oğlumun adı qaynatamın adıdır. Dünyasını dəyişən qaynatamın adına qoymuşuq oğlumun adını. Körpə çox yaxşıdır, yəni hər gün değişir. Məsələn, bir gün baxıram, bir cür görsənir, səhərsi gün baxıram ki, tamamən değişir. Hər gün değişir. Daha çox yiyirdi, yatırdısa artıq oyaqdır, artıq oyun istəyir, artıq söhbət istəyir. Lətifə ana olmasını bir müddət bütün mediyadan gizlətdi. Kimdəsə baxanda, məsələn, ana olmağa hazırlaşırlar, efirdədirlər, onlara baxanda xoşum gəlirdi. Özümdə nədəsə onu görmədim, istəmədim. Və ona görə düşündüm ki, yox, elə evdə otursam daha yaxşı olar. Yəni ki, bilinməyən anlarda mən səhnədəydim, verişlərdəydim, efirlərdəydim, amma artıq bilinməyə başlayanda uzaqlaşdım. Lətifə Soyuz gec övlad sahibi olmasının səbəbini onlara açıqladı. O dövrdə universiteti bitirməliydim. Daha sonra isə sənətlə bağlı elə oldu ki, mən düşündüm ki, hələ tezdir, yaşımla da əlaqədə, hələ tezdir, bəli, özümdə yəni ki, bir qədər istək yox idi. Sonra birdən-birə yəni ki, biləndə ki, ana olacağım, çox sevindim əlbəttə. Güclü səs sahibi Lətifə deyir ki, kənara çəkilən zaman bir çox dostlarının əsl simasını görüb. Məsələn, bəzi anlarda başa düşdüm ki, çox güvəndiyin insanlara güvənməmək lazımdır. Məsələn, evdə oturanda məni çox axtaran dostlar oldu. Sevənlərə şad xəbər. Səhnənin güclü səsi səhnəyə qayıdır. Müğənninin daha bir uğuru, Lətifənin hədəf klipi Almaniyanın məşhur çatlarında yer alıb və 50 ölkə arasında 3-cü yerə yüksəlib. Germaniyada demək top 50-lik var, kliplər, musiqilər və bu 50-liyin içində daxil olan 3-cü yerdə mənim Lətifə Soyu özün hədəf mahnısıdır, hədəf klipidir və Azərbaycan bayrağı orada dalğalanır 50 ölkənin arasında. Hədəf olmuş yüreğimi zorla, yere atmış güvenimi benden üretim. Biri var ki, gözlədiyim bir şey olsun. Və yaxud da ki, sən buna bir addım atmışsan ki, daxil olsun bu mahnım ora və daha sonra izləyim ki, neçənci yerədir. Bir də var ki, sən heç xəbərin yoxdur və sən üçüncü yerdəsən 50 ölkə arasında. Biz də Lətifənin bu uğurunu təbrik edirik.